Xatırladaq ki, bu yaxınlarda Azərbaycan Sosial Demokrat Partiyasının sədri, Milli Məclisin deputatı Araz Əlizadə, Bakını işğaldan azad edən Qafqaz İslam Ordusunun komandanı Nuru Paşa haqqında qalmaqallı fikirlər səsləndirib. Onun erməniləri bizim üstümüzə salan elə Osmanlı idi, sonradan isə xilas etdilər. Bu faktı unutmayın, Nuru Paşa Gəncədə oturmuşdu və ona qızıl gələnə qədər yerindən tərpənmirdi. Hacı Zeynalabdin Tağıyev Nuru Paşaya faytonla qızıl çatdırandan sonra o Gəncədən Bakıya doğru hərəkət etdi. Deməsi, cəmiyyətdə haqlı etirazlara səbəb olub. Onun bu fikirlərinə etiraz edən Hafiz Hacıyev məsələ ilə bağlı açıqlama verib. O qeyd edib ki, Araz və Zərdüş Əlizadənin mənşəyi farsdır. Bu iki qardaş həmişə xarici dövlətlərin maraqlarına işləyiblər. Onlarda heç vaxt milli maraqlar olmayıb. Buna görə də düşünürəm ki, günah Arazda deyil, onu deputat təyin edəndədir. Tarixçi alim Dilavər Əzimli yeni müsavatı açıqlamasında Azərbaycanda bir qrup şəxsin Türkiyə ilə daim münasibətləri gərginləşdirməyə çalışdığını dedi. Stat. Onlar özləri də bilmədən türklərə qarşı nifrət ruhunda böyüyüblər. Bu baxımdan onların çoxu qeyri-türklərdir. Onlardan bəziləri bu işdə xüsusilə aktivdirlər. Onların içərisinə Araz Əlizadə də daxildir. Məqsədli şəkildə Türkiyə ilə dostluğumuza kölgə salmaq istəyirlər. Statın sonu. Deputat Fəzail Ağamalı həmkarı haqqında sərt danışdı. Araz Əlizadə hər zaman fikirlər söyləyəndə etik normaları pozaraq düşündüyünü hətta korrektə etmədən gündəmə gətirən bir insandır. Bu baxımdan onunla bu və ya digər şəkildə qarşı-qarşıya gəlmək niyyətində deyiləm. Çünki səviyyəmiz arasında çox böyük fərq var, həmçinin söykənmiş olduğumuz dəyərlərdə də fərqlər var. Amma bir məsələ var ki, Araz Əlizadənin Azərbaycan türkünə, eyni zamanda türk dünyasına böyük nifrəti var.